Salam hörmətli izləyicilər. İlk olaraq sizə varlanmaq və milyonçu kimi düşünmək haqqında danışacağam. Öz üzərinizə etməli olduğunuz irkin dəyişikliklər və Vavilonda ən varlı insan kitabından söhbət açacağam. Tanış olun. Varlanmağın əsas 2 konsepti bunlardır. Birincisi, hər bir qazandığınız 10 qəpikdən 1 qəpiğini özünüz üçün ayırın. Daha sonra isə digərlərinin nə üçün pərizəməli olduğunuza haqqında fikirləşərsiniz. Yalnız o bir qəpiyi özünüz üçün ayırdıqdan sonra yerdə qalan digərlərini restoran, market, mağaza və s. ehtiyaclarınız üzrə bölə bilərsiniz. Bu məqamda qəpiiklər məcazi anlamda qeyd edilir və sizin gəlirinizin müəyyən bir faizini təşkil edir. Fərz edək ki, bir qəpiy 10 faizə bərabərdir. Belə ki, insanların çoxu bu anlayışı iki səbəbdən dolayı neqativ qarşılayır. İlk səbəb: İnsanlar deyir: Sən nəyə görə bizə varlanmaq əvəzinə iqtisad etməyi öyrədirsən? Bəli, mən keçirdiyim texniki analizlər, fundamental maliyyə, analiz, gəlir qiymətinin koeffisiyenti və digər bir çox araşdırmalar nəticəsində dəyərli bilgiler əldə etmişəm. Lakin mən Vavilonda ən varlı insan kitabını oxuduqdan sonra həyatımda növbəti dəfə önəmli paradiqma dəyişikliyi baş verdi və bu mənim aləmimdə insanın necə varlanması haqqında olan fikirlərimə inanılmaz dərəcədə təsir etdi. Odur ki, bir qəpi sistemini mütləq şəkildə başlamalısınız. Müəyyən müddət sonra bu artıq sizin bir adət halınıza çevriləcəkdir. Qəddiyən ardıcıllığı pozmamalısınız. O, oh, bu ay məndə alınmır. Yaxşı budur, gələn ay maaşmdan 2 qəpi ayırarım və s. halə kimi bəhanələrlə siz irəliləyə bilməyəcəksiniz. Bu sistemi siz adət halına gətirərək milyonçu kimi düşünmənin ilk addımlarını atmış olacaqsınız. İnsanların bu fikrə neqativ yanaşmasının ikinci səbəbi Onlar deyir, məndə yoxdur, alınmır. Məndə həqiqətən bunu etmək alınmır. İnanırsan, heç bir variant yoxdur ki, mən o bir qəpiyi hər ay ayıra bilim. İşıq pulu, qaz pulu, su pulu, komendant, bazar pulu, benzin pulu, siqaret pulu, oyan, buyan, qardaşcanı alınmır deyən çox insan var. <laughs> Baxın, Fərz edək ki, siz aylıq 500 manat maaş alırsınız və günlərin bir günü sizin müdürünüz otağıma çağıırıb bu sözləri deyir. Bilirsən nədir? Şirkətdə vəziyyət pisdir və gördüyümüz işlərin də nəticəsi ürəyə çaqandır. Ona görə də bəzi iqtisarlar etmək məcburiyyətindəyik. Bundan sonra sənə 450 manat maaş veriləcək və biləsən ki, heç bir etiraz eşitmək istəmirəm. İnandırım sizi müdürünüzün bu qərarı sizi yoxsul etməyəcək. Deyə bilərəm ki, bu sizin həyat tərzinizə də təsir göstərməyəcək. Hətta siz o 50 manatın azlığını da hiss etməyəcəksiniz. Deməli, qaydaq əsas 2 konseptdə. Birincisi o oldu ki, siz hər qazandığınız 10 qəpikdən birini özünüz üçün ayırıb saxlamalısınız və yalnız digər 9-unu harada və nə üçün xərcləyəcəyiniz barədə düşünməlisiniz. İkinci konsept odur ki, əgər hə siz birinciyə riayət edirsinizsə, deməli siz artıq pul yığırsınız. Unutmayın, Pul o varlıqdır ki, sizin üçün xeyir generasiya edə bilər və buna oxşar digər varlıqlar mövcuddur. Məsələn, əlavə bir eviniz varsa, onu 30 il boş saxlamaq qanlısızlıq olar. Bu müddət ərzində evi kirayə vermək və gəlir əldə etmək ən doğru qərardır. Və eləcə də siz 30 il ərzində yalnız pul yığsanız, nəticədə bir şey əldə etmiş olmayacaqsınız. Hələ nəzərə alsaq ki, dünyada inflyasiya başa alıb gedir, bu pulların dəyəri də zamanla azalmış olacaq. Ev məsələsi bizə aydındır. Onu kirayəyə verdik. Bəs pullar? Əlbəttə ki, pulları da oxşar yol ilə artırmalıyıq. Gəlin sadə hesablamalara diqqət yetirək. Əgər siz birinci konsepsiyaya riayət etmirsinizsə, deməli sizin əlinizdə əlavə pul vasitəsi yoxdur. Lakin siz bunu etməyə başladığınızsa, o zaman vəziyyət dəyişir. Fərz edək ki, 500 dollar maaş alırıq. Burada bir qəpiyə düşən pay 50 dollardır. 20 və ya istənilən xarici bankda hesab açaraq 30 il ərzində aylıq 50 dollar hesaba yatırsanız, nəticədə 18000 dollar qazanmış olacaqsınız. İndi isə yada salın, pul xeyir generasiya edir. Burada bir çoxların qaranlıq qalan məqam faiz dərəcələridir. Bu səb layiq. Məsələn, sizin 7 faizlik dərəcə ilə yatırım etmə imkanınız var. Deyəcəksiniz ki, 50 dolların 50-ci 7 faizi 5 dollar civarındadır və buna dəyməz. Amma nəticəyə baxın. 7 faizlik dərəcə ilə siz 18000 yox, 60000 dollardan çox pul qazanmış olacaqsınız. Bu artıq əvvəlki məbləğdən 3 dəfə çoxdur. İndi isə 10 faizlik dərəcə ilə hesablayaq. Bu dərəcəni təklif edən saysız banklar mövcuddur. Diqqət edin. Cəmi 3% fərqlə siz nəticədə 110.000 dollardan çox pul qazanmış olacaqsınız. Bu isə ilk miqdardan 5 dəfə çoxdur. Budur, birinci konsepsiyaya riayət etməklə siz pul iradəsiniz. Daha sonra ikinci konsepsi sizə həmin məbləğdən xeyir generasiya etdirir. Siz hətta ikinci konsepsi çərçivəsində digər sahələrə də yatırım edə bilərsiniz. Fər hansı bir layihədə şəxsi biznesinizin yaradılmasına və s. Əlbəttə də bu məqamda risk artımları da yüksəlir. Ancaq unutmayın ki, uzunmüddətli faizli yatırım etməklə böyük gəlirlər əldə edə bilərsiniz. Videonu izlədiyiniz üçün təşəkkürlər. Bizə dəstək olmaq üçün kanalımıza yazılın və sosial şəbəkələrdə bizi izləyin. Yaxın zamanda digər informativ videolarımız sizin üçün təqdim olunacaqdır. Təşəkkürlər.